Ramazan ayının gəlişi ilə bütün diqqətlər Əl-Aqsa məscidinə yönəlib. Hansı ki, Siyonist rejimi ora girişi qadağan edəcəklərinə söz veriblər. Əl-Cəzair telekanalı xəbər verir ki, İsrail polisi məsciddə ilk təravih namazı qılmaq istəyən insanları döyüb, təhqir edərək oradan uzaqlaşdırıb. Lakin məhdudiyyətlərə baxmayaraq insanlar Qüdsün küçələrində təravih namazı qılıblar. Bu gördüyünüz də həmin o Rafah şəhəridir. Hansına ki, Qəzzanın fərqli bölgələrindən bura 1,5 milyon insan sürgün edilib. Və çətin şəraitlərə baxmayaraq, insanlar siyonistlər tərəfindən dağıdılmış Əl-Faruq məscidinin həyətində ilk təravih namazını qılıblar. صراط المستقيم صراط الذين